ağıllı adamın sinəsi onun sirlərinin xəzinəsidir. Gülərüzlük və yaxşı xasiyyətlik dostluq tələsidir. Çətinliklərə dözüb səbr etmək pisliklərin örtüyüdür. Özündən razı kimsəyə qəzəb edən çox olar. Sədəqə xeyirli və şəfayət verici dərmandır. Bəndələrin dünyadakı əməlləri ahirətdə gözləri önündə olacaq. Dünya bir dəstəyə üz tutan zaman başqalarının yaxşılıqlarını müvəqqəti olaraq onlara verər. Onlara arxa çevirəndə isə onların öz yaxşılıqlarını da alar. İnsanlarla elə qaynayıb qarışın və rəftar edin ki, əgər həmin halda ölsəniz, sizə ağlasınlar və əgər sağ qalsanız, sizinlə ünsiyyətdə olmağa can atsınlar. İnsanların ən acizi dost tapmaqda aciz olan kəsdir. Ondan da acizi isə qazandığı dostlardan birini itirən kəsdir. Nemətlərin nümunələri sizə çatanda şükrün azlığı ilə onun qalan hissəsini uzaqlaşdırmayın. Fitnə və bəlaya düçar olmuş hər bir kəsi məzəmmət etmək olmaz. Hər kim arzusunun dalınca qaçaraq cilovunu buraxsa, ölüm onun ayağını sürüşdürər. Cömərtlərin səhv və xətalarından keçin. Çünki onlardan birinin ayağı sürüşən kimi Allahın əli onun əlində olur və onu qaldırır. Qorxu ziyanla yoldaşdır və utancaqlıq ümidsizliyə birləşikdir. Fürsət ötəri bulud kimi keçir. Ona görə də gözəl fürsətləri əldən çıxarmayın. Zülmə məruz qalanın dadına çatmaq və qəmcini şad etmək böyük günahların kəffarələrindəndir.